Salam hörmətli kanal izləyiciləri biz Masazır qəsəbəsinin girişində belə bir 2 mərtəbə 5 otaqlı, 2 sosial torpaq atası üzərində inşa edilmiş evimizi satışa çıxırıq. Çox təzə olaraq bu gördüyünüz bax burdan 50-60 metr məsafədən avtobus keçir. Masazın girişində yerləşir, çox hündür yerdədir. 10 da nəzər satdırıram. Burada söldə arabazı, gördünüz bəzəli söldə arabazıdır. Sağ tərəfdə isə əl qapısıdır. C həyatıyla tanış edim birinci növbədə hörmət qazanacağamız və ondan da savayı evimizin üst fasadı ilə bir daha sizi tanış edim. Sağ tərəfdən evimizin üst fasadı bax bu görünüşdədir. Burada isə ağardarcı güllər üçün, əsmək üçün bax yerlər də var. Sənədlər tam qaydasındadır, birbaşa notarial qaydada alıq satqıdır. Evimizin üstü kabançıq daşlan və tarçovka emulsiya ilə üzənib. Onda nəzərə çatdıram, bax beləncə rahat orada ağazlı gülbəkə bilərsən. Və burdan istəyə görə, istəyə görə barda, ə, balkon altından bisetkə də, qəşəng bisetkə də düzəldə bilərsiz burda. Evimiz, eee, 2 mərtəbə plus da podval. Yəni 2 metrlik də podvalı var. Burda isə ə, boş torpaq sahəsi var. Yəni ağac, gül, əkmək üçün də yerləri var. Burda da ağac, gül əkmək üçün yeri var. Asanlıqla həyətinin ən aşağısı 3-4 dənə maşın daxil olur. Burdan 4-5 daş kөsəyə düşürük. Burda isə həyatında ağaç üçün, göy üçün, əkmək üçün yerləri var. Bir də burdan da göstərdim mən sizə. Nəzər çatdırım ki, şəxsi tikilidir. Qiyməti çox münasibdir. İrəli növbətlərdə evimizin qiymətinə siz biz tanış edəcəyik. Yəni tək bir dənə buranın torpağının qiyməti 55.000 manatdır. 10 dənəni satdım. Tək torpağından söhbət gedirsə, 55.000 manat tək torpağının qiymətidir. Birinci növbədə evimizin içini tanıdırdım və sonra da bax burda gördüyünüz podval da var. 2 metr hündürlüyündə podvalı var. O yerə də tanıdıracağam. Və evimizi nəzər satdırıram ki, mərtəbə arası manat beton və kolonlarla, beton kolonlarla tikilib. Bütün kommunikasiya xətləri də tam qaydasındadır. İndi isə hörmətli qonaçlarımız daxil oluq evimizin içinə. Kanalımıza abunə olmağı bir də bəyəməyi unutmayın ki, yeni satışa çıxan evlərlənin birinci növbədə siz tanış ola biləsiniz. Evimiz Səyə görə aboylu və istədiyiniz aboysuz satılır. Aboylu qiyməti e, 115.000 manatdır. Aboysuz qiyməti isə hər hansı qiymətindən 2.000 endirim olacaq. Ümumiyyətlə qiymətində endirim olunacaq. Təcili pul lazım olduğuna görə. Burası isə birinci mərtəbədə yerləşən salon evdir, gördüyünüz kimi. Mətbəx, kafe hamsi tam qaydasındadır. Bütün kommunikasiya xətləri hamısı seçilib. Burada İkinci mərtəbə qalxan pilləkandır. Güvə, pilləkən altı pladovkadır. 1-ci mərtəbədə geniş qonaq otağı. Tamam bir fərqli bir dizayndır. Gördüyünüz kimi bax belə bir geniş bir qonaq otağı var. Və burada bax twistent üstündə yer hazır düstün qazı çəkilib. Düzdür, twistent yığılməyib. Yəni alıcının istəyinə görə Yani yığdırmaq da olar veya alıcı özü tamam bir başka bir sunkada e, twistnet yığdıra Burada ise kabel TV kimi hamısı tam hazır vəzir seçilib. Yani evin evet, problemi yoxdur. Spot yerleri de açılıb buradan gördüğümüz kimi. Burada da ise 6, 8 tane de spot yeri açılıb burada. Yani gizli şi, e, iki, iki parlajı yayınladı. Yani həm spot, həm lüstrisün. Burada da gördük ki, aboy yoxdur. Yəni alıcının istəyinə görə aboyla da satıla bilər, aboysuz da. Bura isə birinci mərtəbədə yerləşən mətbəxidir. Pəncərələrdə gördüyünüz kimi hamısı qabağa açıqdır. Mətbəxin mebeli yerdə tametlə döşənmədir, etlaqla döşənmədir. Bütün pəncərələr qabağa açıqdır. Burada da bütün kommunal xüsusiyyətlər hamısı tam qaydasındadır və burada kombi sistemlə kimi hazır çəkilib. Pəncərənə də gördüyünüz üçün bax nəzər çatdım ki, bax divana pəncərələrdir. Burdan da birbaşa gördüyünüz panorama hündür yerdə yerləşir. İndi isə həmdət qanazlayacam bu da sizə ikinci mərtəbəsini tanış etməyə. Yəni ev e, bu cürdə yerdə, bu cürdə ev çox sərfəli bir qiymət çatdırır. 115.000 manata satışa çıxır. Real alıcıları qiymətində endirib alınacaq. Onda nəzər çatdırım. İkinci mərtəbədə isə ümumiyyətlə 4 də otaqdır. Bra, 2-ci mərtəbədə yerləşən bir otağıdır. Burada da aboylar yoxdur, amma patoloqon emülsiyası doludur. 2 dənə evdə balkon var. Bir sola baxış balkonu var, bir də sağ tərəfə baxış balkonu var. 10 dənə cazatdım. Tam yaşayış olan yeri 10 dənə cazatdırım. Yəni bir də nəzər çatdırım ki bu yerdə torpağın qiyməti tək bir dənə torpağa, torpağına 55 min manat pul verilib. Burada da gördüyünüz kimi studio tip istətlə yığıdırmaq olar. Yəni kabel TV kimi hazır çəkilib. Burda isə yanada yəni bir yataq otağı var. Yuxarıda ümumiyyətlə də 4 dənə yataq otağıdır. Ümumiyyətlə 5 otaqdan ibarətdir. Burada da yataq otağından da balkonu var. Yenə yəni də balkonlaş tanış edim. Ümumiyyətlə evdə 2 dənə balkon var. Bu balkon daha genişdir. Bax bu gördüyünüz maşın keçən yerdən avtobus keçir. Ba, mərkəzi yolu gördüsə burdan da görsənir. Düz mərkəzi yolun qırağındadır. Deməyə olarlar ki, mərkəzi yoldan məsafəsi çox azdır. Avtobusdan məsafəsi 50-60 metrdir. Onda nəzərə çatdırım. Yəni bu tipdə evlər 5 otaqlı bu qiymətə çox az vaxtda olur. Səmbol yəni bilirsiniz ki, materiallardan qalxan vaxtdır. Burası isə üçüncü otağıdır, yataq otağıdır. Yəni evdə bir dənə tək otaq iş qalıb. 4 dövrəmə qoşa daşdır. Nəzər çatdırım. Mərtəbə arası manatdeton və kolonlarla tikilmə evidir. Yəni şəxsi istifadə üçün belə ev tikilib, prosto təcili pul lazımdır, yəni ona görə təzdi olaraq qiyməti bu cümlə hətta gələ psixop. Burası da 4-cü otağıdır. Burada gizli şkafçının şı da yer nəzərdə tutulub. Aradın istəyinə görə aboyda vurula verilə bilər və yaxud da ki, abun bunu çıxıla bilər. Yəni sırf alıcın özündən asılı olan bir şeydir. Gördüyünüz kimi pəncərələr də hamısı öz həyətinə baxır. Hörmətli qonaq dəzlərimiz, əlavə məlumat üçün zəhvrə bilərsiniz. Bura isə ikinci mərtəbədə yerləşən sanuz və sanitar qovşağıdır. kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın. Yeni satışa çıxan evləri birinci növbə siz tanış ola biləsiz. Satışda isə həyət evləri, bina evləri, mənzilər. Mənzillər bizdə satışda. Torpaq və ispart evlər tikincisi tam mövcuddur. Münasib qiymətə ucuz evlərimizin satışda var və bahalı evlərimiz də satışda var. Hər bir alacının zövquna uyğun evimiz satışda var. Ətraflı məlumat üçün zəng edə bilərsiniz. Bir də adına da mən sizə həyət evlərinin sayəsini göstərirəm. Bax, belə bir həyət evlərinin sayı var.